İmam Hüseyin ağanın ruhi müqəddəsinə, Kərbəla şəhidlərinin ruhi müqəddəsinə, Azərbaycan şəhidlərinin ruhi müqəddəsinə nə qədər məhəbbətin var, düzəldir inşallah, nə qədər eşqin var, eşqin qədərində bir ali səlavat hədiyə ilə. Mən məclisin əvvəlində ürəyim sevib İmam-ı Zaman ağanı dəvət edəyək məclisə. Ağanı dəvət edəyək, gəlsin özü məclisə rəhbərlik eləsin inşallah. Sən də hədiyyədə əyləşmirsən, İmam-ı Zaman ağanı çağıracaqsan, harda qalırsan, gəl. Səbrim alıbsan, gəl, dərdə salıbsan, gəl, harda qalıbsan, gəl, səbrim alıbsan, gəl, dərdə salıbsan, gəl. İnşallah bunu məndən bağlı deyərsən, qulamasın. Mənim eşən ol qarim, mənim tənha şəhr Sınan birlerden en o hem.
Sınav verler erdin o her Dinenler siye evvel fezli Öz dilince ney vay başım var Dinenler siye evvel fezli Öz dilinde ey vay başım var Yıkıldın gel kade kardeş Gelen yok ev kade kardeş Fakanın erşen uzaldı Özün gel feryade kardeş Başım ellerde kalıbdır gel Bir denen ey vay kardeşim vay Başım Bir denen ey vay kardeşim vay Harda kalıpsa gel sabrim Alıpsa gel derde salsan gel Ağam gel harda kalıpsa gel Xalqa aqlın ox imiş Ədəb bəd xalqın çox imiş Belə fərz edə Hüseyn can Əbəl fəzlün heç yox imiş Suya xatir çox qüsur imordi Əbəl fəzli gəl həlal et Suya Kusurim o di evvel fezli gel helal et Harda kalırsan gel sevrim Alırsan gel derde salırsan gel ağam gel Yine Harda kalırsan gel Sen şimdi Səy eləyəcəm inşallah bu gecə Az ağladacam mən sənə Allahın izinlə bəbərəşət Həzəti Zəhra Yenə də mənim əziz, gözəl, dəyərli qardaşım Hamının sevgilisi Hazır Şəh Xəzəl qardaşımız Onun nə yazmasıdır Şeirimi əvvəl ondan başlayır Mamusun ananın barəsində çox əcib bir şey yazır Ama beğenmişsin, öz yerindir Azərbaycanlıdır, ülkədə yerlilər də var burada. Canı dildən əhsən istəyəcəm səninlə. Görəm, o Hüseyn barəsində gör, nə gözəl şeyini yazıb. Hüseyn şimdi mələkdir, ruhdir, insandır. Hüseyn şimdi mələkdir, ruhdir, insandır. Hüseyn kimdir, ona aləmlər eyrandır. Hüseyn kimdir, onun məllahi Qurandır. Hüseyn kimdir, sədəfdə gizli məncandır. Dəqiq qiymət kəsən yoxdur, kifin handir. Hüseyn yox, dəqiq qiymət kəsən yoxdur, kifin handir. Bir nəfər İmam Hüseynin qiyməti kəsən yoxdur. Hüseyn kimdir qaranlıqda yanan bir şam Hüseyn kimdir qaranlıqda yanan bir şam Hüseyn kimdir ona cibril edib ilham Hüseyn kimdir olur aşikləri iqdam Hüseyn kimdir ona
Allah verə. Hacı Zahir kimdir momsindir o ki ya? Nəşarədir. Vətən yerlərə bax, bax. Hüseyin kimdir? Hüseyin kimdir? Hüseyin bir imtihan verdi. Düzdür ya, yox. Hüseyin kimdir? Hüseyin bir imtihan verdi. Hüseyin kimdir? Hüseyin oğlu tamam verdi. Hüseyin kimdir? Hüseyin İslam'a tam verdi. Hüseyin kimdir? Nariz bir dine kon verdi. Hüseyin kimdir? Nariz bir dine kon verdi. Hüseyin kimdir? Hüseyin her derde dermanlı. Hüseyin her derde dermanlı. Maşallah. Hüseyin kimdir? Adında kısse var, gel var. İnan musunuz? Bir tane bu ad gelende ister istemez adam yüreği tutulur. Adem beşten boğulduğu anı meserdi, ağladı. Cenab-ı Cebrail geldi dedi, Adem istesen Allah seni doğru bağışlasın dedi. Hə. Dedi, ben bir bir atlar çekeceğim. Sen de tekrar et, dedi ya Allah. Cebrail dedi, ilahi bi Muhammed, ilahi bi Aliyyim, bi Fatimetim, bil Hasanim ve bil Hüseyin. Bunları dedi, Adem dedi Cebrail, bilmirəm ki çeşdiğin atlar kimlerdi. Ama o ahirinci çeşdiğin adlar mürəbbi yandırdı. Şimdi İmam Hüseyin de Cebrail, Hazreti Adem adlandı. Gör kimdi bu Hüseyin? Hüseyin kimdir adın? Ürəyim sizə lazım bir şeyinlə başlayayım məclisi. Hüseyin kimdir? Odur Adem, odur Mahmud. Hüseyin kimdir? Odur Adem, odur Davud. Odur Musa, odur İsa, odur Mahmud. Hüseyin lütfinə müslim olar Yahud. Hüseyin lütfinə müslim olar Yahud. Hüseyinə dözməyib Hüseyin zillətlə düşmandı. Ya Allah, tərbit verən məzhəb-i Qur'an-ı Hüseyindir. Bu şeydə mən özümə oturuyorum. Gör nə qəşəng yazılır. Tərbit verən məzhəb-i Qur'an-ı Hüseyindir. Bibar eliyem fitret-i insani Hüseyin'dir. Yavaş da desin eyvallah, özüm diyeceğim ama özüm bilsem ben harika senden isteyeceğim Hüseyin'dir. Bir tane Ebi Abdül ve elini kaldırıp diyeceksen Hüseyin'dir ama kulak etsin. Kanlan beziyen me'reki kerbu belanden dildarine yetmiş iki kurbani Hüseyin'dir. Sabitli bütün aleme İslami hanifin hem mezheri hem tuheri hem cani Hüseyin'dir. Her hizbine cer rehber u fermandehi olsa her hizbine cer rehber u fermandehi olsa hizbi şerefin rehber u sultani Hüseyin'dir. Her zaman
bərpan pozunsaz Şəkk eyləmiyün Hüsvey dərmanı Sendir Əfkar ilə bəhşət yaradan bəxti və tağut Məzlumilərin müştü xuraşanı Burdan neçə dənə hüsəndir qalıb gör nə gözəldir Məndən nə qalar şair özə buyurur Məndən nə qalar gər alalar eşqi Hüseyni Bu bir sərufanın sərufu samanı Hüseyndir Aldın çadranda oturar nur ürəkimdə Aldın çadranda oturar nur ürəkimdə Aşiqlərə aramış ruhani Sendir boy məclisi islahçın onun ətri hüzuri Bu konkirədə altifə barani Sendir əyləş gözəlim Əyləş gözəlim bizlərə tün növbə yetişməz Əyləş gözəlim bizlərə tün növbə yetişməz Özü supay yazar Fani Hüseyindir Ey bəzmi əzayə gələn aşıqdə qalaqlar Hamza mənim canım qurban, ömrüm qurban Ey bəzmi əzayə gələn aşıqdə qalaqlar Huli evinin yarəli mehmani Hüseyindir Qazı Fürcümünə bax, gör nə gözəl yazıb. Nə olar o tənlərin başına bizdə dolansın pərvanələrin kəbəyi imani Hüseyindir buna bax, insandı bu kül üstə yatan ya ki xudadı Allah-u Ekber İnsandı bu kül üstə yatan ya ki xudadı Yox, yox, bu gözəl Fatimə Reyhani İndi bəhbəhü əhzəni istəyəcəm, gör nə gözəldir, bunu da deyim mən inşallah, keçək neçə dəqiqə ağlamada Bəhbəh bu nə məclisdir, yanan gülşənə oxşur Hansı məclis? Hansı məclis? Mən, Hacı qardaşım, mən evdə elə müzakirə elədim, dedim, Hacı neçə gündür, əlhamdülillah, hamısından adı qarmışam Amma ürəyim istəyir, hanım Fatımə Zəhradan adı qarmışam Anasından da da qazanmışam. Bu gecə mən inşallah istəyirəm Həzrəti Zəhranın adı çəkilsin burada. Nə cür bəhanə ilə gəlin xanım Zəhranın adına, yadına bir hadisə düşdü. Axı bilirsiniz ki, İmam Hüseyn ağanın başını kəsəndən sonra o namərd eşitmişdi ki, İmam Hüseyn ağanın başını kim gətirsə ona muzd verəcək, pul verəcəklər. Allah lənətləsin, xuliyə, xuli İmam Hüseyn ağanın başını götürdü, gətirdi Kufiyə. Gördü, gecə çatışır Tufiyyə, bilmədi, xarab olsun, Allah ləvvi yandırsın. İmam Hüseyn ağanın yaralı başını gətirdi evinə, xanımından gizli, balalarından gizli, bilmədi, o yaralı başı xarab varsın, olsun, ürəvi Allah yandırsın. O başın başına Peyğəmbər var. O başın başına Həzrəti Zəhra alır. O başı gətirdi, qoydur. Mətbəxtdə təndirin ağzını açdı, qoydu küllərin üstündə. İndi bildin kimin mədlisinə gəlmişsən, hansı ağlı mədlisinə gəlmişsən? İndi bu mədlisdən qeyramazsa mən bax. Oh, bəh-bəh, nə gözəl mədlisdir. Bəh-bəh, bu nə mədlisdir, yanan gülşənə bənzər. Oğlu ölən ərbabı oğulsun, nənə oxşun Bəh-bəh bu nə məclisdir, yanan gülşənə oxşun Oğlu ölən ərbabı oğulsun, nənə oxşun Ağlayacaq mən şahı, söz görəm, ağlayacaq Amma buna can dillə, həvasuqla səbbini təhvil edək, iki dəqiqə alır oxuyacaq Aaaa, səslir gözəlim Hanım Zəhra baxdı, gördü Allah, balasının yaralı başı küllərin üstündədir. Dedi, bala, səslir gözəlim, ətri və şəbnəmlər olub məst. Bəzmi külü pərmanədə məhrəmlər olub
məst. Ey Sureyi Bəl-Əs, əcəb bol bərəkətsən, İcazi dəmindən bu gecə dəmlər olum məst. Dəm sahibisən, lütfələ İsa-lığı görsən, aç qanə batan gözləri Məryəmlər olum məst. Ər şəhli qonaqdır, sənə aç süfrəyi, aç ər şəhli qonaqdır, sənə aç süfrəyi nuri, təkrim və ehsan və hatəmlər olun məst. Hüseyn bir hissi qəribim var olur, söyləmək olmaz, bilmən bu evin qəmlidir, yo qəmlər olun məst. Niyyət eləyib hülqubun üstə qayanıbsan, hətta eşidib zikribi adəmlər olun məst. Kibriklərin al həstəd rükuğa əynibdir, bu görməli təzimə müəzzəmlər olun məst. Eşq eləyib, eşq öyrədib, eşq eləyib, eşq örgədisən küllərin üstə, da sənə qaridə meysənlər olur məst. Qanun aparanda acına bax sən, məni divan edilir bu qısa. Hüseyn, qanun aparanda göyə şəhbər də mələik. Hüseyn, qanun aparanda göyə şəhbər də mələik. Hüseyn, sənin qanun mələyin qanadında göyə gedəndən nə olur? Aparanda köyə səhbərdə mələik bir qətrə düşüb Kəbiyə zəmzəmlər olun məst. Bir qətrə düşüb Kəbiyə zəmzəmlər olun məst. Sər neyzədə bir nəhv ilə bu tellər əsirdi, quya ki qəzaxanədən pərçəmlər olun məst. İltimas dua varım da hamımızda. Əgər qəlbim tutulsa ağlasın, anda verirəm əbiyyəm dünyanın o kesilən başına məni də dua elə. Xanım Zəhranın sözünə bax, kesim razəsini. Ey gənc şərəf, mənə bax. Baxdı balasına, bu nə idilər gəldi. Ey gənc şərəf, mən səni viranədə topdum, öz dilbərimin mənsil biqanədə topdum, ay bala. Sən bu nə haldir, bu nə haldir, sən bu nə haldir. Sən çorulaydı gözüm, bu halda görməzdim səni bana. Xanım Zəhradi, xanım Fatimədi, İnşallah mən bu rozə ilə inşallah keçim mən neçə dəqiqə rozəmi yoxayım sinə bıraq. Bu ana-bala məhəbbətinə bax. Eşidirsiniz xanım Zəhra, 18 yaşında Cəbar şəhidə oldu. Küçədə şillə vurdular. Hansı müsibətindən danış. Nə küləliyin başında, imam edəcəm var. Anının hansı mən qozasından. Küçədə şillə vurdular. Üzü dəydi divarə, xanım yıxıldı yerə. Ay, qeyrətli cavanlar. Yahudi də xanım balasının yanında vurmaz, erməni də vurmaz. Amma o namərd imamə sənin gözünün qabağında Fatimiyə bir şillə vurdur. Eşidiniz düzəyət. Nənəsi dəydi yerə, Allah uzaq eləsin. Çox çətindir. Əgər oğul baxa baxa anıya bir dil yarası vuralar ya əl qaldıralar. İmam Əsənin cücü çatmadı, amma qeyrəti də imkan vermədi. İmam Əsənin öz sözündeyim sənə. Ağa deyib gəldim, dayandım anamın yanında, dedim ana başladılar namay nənə.
Bilmirəm, bu məclisdə anası nəzdən verən var ya, qoxdur. Bu ağlamaqlıq bəzən görsən fərq edir. Ağlama mənim dəyən ağlamaqlıq fərq edir. Adam ağlamaq səsi işlənir, bilirsən bunun yaxın, yaxın yerdən verir. Ona görə deyirlər, nali ilə ağlayır. Anası nəzdən verənlər mənim ağışlasın ağlayır. İmam Həsən geldi dayandı Zəhranın qabağında dedi ana əlimi verəm əlimi verəm mənə dirəyə nədir bala sözü dedi nənə gəl üstün toxrasa dur mənlə gedəş qalma nənə bu fədəş bağını versələr də alma nənə nənə dirəyə mən gedəyimə mənim razam bu olsun Yapıştı nenesi Fatıma'nın elinden geldiler eve. İmam Hüseyin hanım Zeynep'in kuzum gözler kalıp kapıda. Hanım Zehra fedeyin kebanesinden ötürü gitmişti. Gördüler kapı değildi Zeynep sevine sevine geldi. Dedi dayanın nenem Fatıma geldi. Bu ben kapını yattım. Allah'a şükür. Zeynep kaça kaça geldi kapını açtı. Mənə bax, mənə bax, bu deyim gözümü qabağına gətir. Zeynep kapını açanda, əgər başımı yaşadan sağımızdan biləsən mənə bax. Gördülər Fatıma, geldi Fatıma. Ama gördü Allah əbasını sarıb belə başına. Zeynep gördü əbasını sarıb şəbun atıb başına. Evə daxil oldu. Zeynep diğer geldim dayandım nenem Fatıma'nın yanında ben bu roziye seni hazırlayayım bu roziye Zeynep diğer geldim dayandım nenem Fatıma'nın yanında kız uşağının əlaqəsi anıya ayırıyorlar geldim dayandım nenem Fatıma'nın salında dedim ana ben Zeynep'in evine ben senin malına ay nenem niye üzümü benden gizledi sen nenem Zeynep diye gördüm nenem üzün çevirdi sol tarafa Keçtim dayandım sol tarafa gördüm üzüm benden gizledi Bir de ben dedim dedim nene sen yanda verdim çok istedim Hüseyin'in canına Mene diye teyzen üzüme ne geldi vay nene Ses verin Hüseyin Zədən, xanım Zəhra nələr oldu danışdı ondan sonra bizə neynədi dedi baba Hüseyin hayalındadır balanı sabır gəlsin yanıma xanım Fatıma burada bir əcib bir iş gördü Hüseyin də balacadır ya 7-8 yaşı var Əbi Əbdillah gəldi dedi baba nənənəmə bala sən də bir xaş edəsən edəyərsən bala ay nənə nədir əlində dedi bala üzünü qəpişdir də mənim üstümə Uşağın üzü nətif olar, ha, bilirsiniz, şəffaf olar uşağın üzü. Gördülər əbiyyətdir, mübarək üzün gətirdi, qoydu anası Fatıməni şillə dəyən üzünə. Ya Allah, bu Yasin dəyən surətinə oldu dəbar. Bunu yavaş oxuyacaq, məndən təfil al evində dağlayacaqsan. Canval Fatıma'nın canı fədal Hüseyin hürmət ettin mənə ey Seyyid-i Barəsdə məram Borcum olsun əvəzi xuli evində çıxaram Ay bana Hüseyin sənə gəlir buradan bana Hüseyin borcum olsun əvəzi xuli evində çıxaram Yadında saxla Edi Hüseyin Bu Fatıma'nı söz verib gələk gələk
O yaxşılığımın əvəzini çıxaram. İki dənə burada vətən rozəsi var. Həvəsim məndə olsun. Gecənin aləminin xanım Zəhra gəldi varid oldu xulinin evinə. Onda mərdin evinə gecədi, ya gecədi. Söz vaxtına gələ, hər şey yatıblar, balaları yatıblar, xanımı yatır. Xulinin xanımı müsəlman bir xanımı idi, əhl-i beyti sevən bir xanımı idi. Xulinin xanımı deyir ki, gecə qızım məni oyaqdı, gördü sirkəli, ana, bir əyəqa. Dedim, qızım nə xəbər? Dedi, ana, bir əyəq, elə bir qularına quran səsi gəlir. Dedim, qızım, yat gəldi, bu sənin atan xulinin evidir. Bunun evindən quran səsi gəlməz, yatdın. Biraz keçəndən sonra qızım yerə oyaqdı. Ana, buraya qabaşladılar mı? Evdən elə bir kimsə Quran oxuyur. Yenə də dedim də hər qoymadım. Dedim bana, yat! Qulağa səsli gəlir, yat! Üçüncü dəfə durğusdu, dedi, ana, qurban olun buraya qab. Evdən Quran səsi gəlir, Xulinin xanımı deyib durdum əyaba. Yavaş-yavaş gözümü verdim o yayım amısana. O Quran səsi gələn səmtə gördüm bəli. Qulağıma Quran səsi gəldi, evdən elə bir kimsə Quran oxuyur. Biraz yaxınlaşanda gördüm yox, arada da bir oğlu ölən ananın səsi gəlir. Gördüm yenə-yenə deyir, ay, anasın çöldənə salam Hüseyin, ayandasın. Elə yenə-yenə bir şey, ay, nənəsin dərbədər qoyan. Mətbəxin qapısını açdım, Xuli deyib da gözü, Xuli nə ya, deyib da gözündən pərdələr götürüb, gördüm Allahu Ekber, neçə dənə xanımlardı, bir dənə yaralı başı doğru eləyiblər. Biri deyir, kəsinən baş var, nən ön, həm var, qurban. Güldüm yana yana, biri deyir, qaldılar gözlər və nən ön, Hacer qurban. Biri deyir, kəsinən boğaz var, nən ön, Sara qurban. Gördüm neçə dənə xanımdır o yaralı başı ilə yana yana oxşayıb ağlayırlar. Növbə gəldi şadlı bir xanıma, gördüm Allah o aləmlər yandırdı. Dedi Hüseyin, ürəyinin qırılan bəndinə Fatimə qurban. Dodağımın quruyan bəndinə Fatimə qurban. İmam Sinəmi olan eşqimə o çünd olan gözü Zəhra görəndə yumdu gözün. Burada neçə dənə xanımlar var, analar var, onlar yaxşı bilərlər. Balanı heç kim ana tək oxşaya bilməz, ana tək ağlaya bilməz. Bacı da ağlayar, dədə də ağlayar, oğlan da ağlayar. Amma görərsən anan ağlamaq aləmlər yandırır. İndi Fatimə gör, balası nə tür nə uşaqdı. Gəldi gördü, özün necə balasını gördü. Həmsə ürəyinin başında gördüyü balanı, həmsə ürəyinin başında gəzdirdiyi balanı gördü. Allahu Ekber, kəsiyi başı qoyurlar küllərin üstündə. Evin dağılsın, ürəyin yansın, Fatimənin ürəyini yandırdı. O ki dolan gözü Zəhra görəndə yumdu gözün. Dolandı başinə dünya xanım itirdi özün. Əl attı zülfünə soldu saçın göyətdi üzün. Nə dedi? Dedi qərib anobun həqqi var bu halə qala. Yanan qapım kimi kiprikler yanıbdı bala. Bala sen bu hala salanın elleri kırılsın ay bala. Bala sen bu hala çıksan ay bala. Kesilen başıma ne mi kurban Hüseyin? Ses ver Hüseyin. Benim akar misram olsun. Benim yüreğime ot koyun bu misram. Buran and olsun. Bu günler bunu yeşilim ön otağda tekrar. Gün nedir? Dedi Hüseyin, hoşan təridi məhəbbətdə, kamət atmaq var, hoşan təridi.
çatmaq var, həmişə müştəriyən suzi sal satmaq var, baxamıram balam canı külüstə yatmaq var. Sen məni bağışla, baxamıram balam canı külüstə yatmaq var, bunu bağlamağına bax. Sözünü oxşayır ya, yox. Dedi Hüseyin, sən oğlu ölən, qəlbi yanan bir atasayan. Mən oğulsuz anovi, haşa ki gözündən atasan. Sən nə gəlib sinəyi zəhraya, külüstə yatasan, ay ballı. Sən və mənim rəyim başına nə gəlib, küllərinizdə yatırsan. Hamı desin Hüseyin, uza uza, ya Hüseyin. Ben qutardım razəmin, əyləşdiyin yerdə Hüseynim vay deyək. Dedi bala, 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 nə qədər yalvardı. Dedi bala, uzaq yol gəlmişəm bala, məni danışdıracaqsan ya yox. Hüseyin, İki hilali güzel qaş və Fatimə qurban. Əmaməsiz yar əli baş və nənəm qurban. Nə qədər dedi, dedi, ya İmam-ı Zaman. İmam Hüseyin çox ədəbli baladır, ədəbli oğuldur. Bilən ənəsi Fatimə yollar gəlir. Sən bir vicdanın dilləndirər, dilləndirməz. Onda gördülər, dodaqlar dəydi bir-birinə. Quruyan dudaqlar dəydi bir-birinə, gözlərin açdı, ay nənə. Ay nənə, ay nənə, ay nənə. Ay nənə, ay nənə, ay nənə. O sən dolanan yollara balon qurban. O gəmç dərən qollara Hüseyni qurban, ay nənə, ay nənə. Səs verin Hüseyin, yaman, yaman, yaman. İndi balasın gör nəzir oxşu. Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, Hüseynim vay. Hüseynim vay, Hüseynim vay. Səs verəcəksən. Gəzirsən eşq qürurində. Hüseynim var, Hüseynim var. Gəzirsən eşq qürurində. Hüseynim var, Hüseynim var. Anam Zəhra hüzurində. Hüseynim var, Hüseynim var. Başım xuni. Hüseynim var,
formasını, ağır sınav, ağır sınavdır. İki dənə beyt qoyacaq, ürəyim sənə əyləşdir yerə sınav qasan. Xanım Fatıma Zəhra gəldi balasının küllərinin üstündə tapdı. İndi bu növü dilləndirir. Ay kimi pozum batan oğlum, ay kimi pozum batan oğlum, vəsli nigarə çatan oğlum, dur başımı qoy sinəm üstə, dur başımı qoy sinəm üstə, küllərin üstə yatan oğlum, küllərin üstə yatan oğlum. Əlbə qaldı. Küli tapayəm Hüseyin var, Hüseyin var, Hüseyin var, Hüseyin
sizin öz səsinizdir. Alır bu sinəni, hamı əlin qalmışsın və eşkə bəlmışsın siniyə. Möhnəti hicran gözün ağlar, qəlbini qəmlər bölən ağlar. Ah, çəkər ah, üstə ürəkdən, mən kimi oğri ölən ağlar. Yanarlar diqəmlər, şəhərin qatəmlər, əbər fəzmi gördü. Ey mədun baş şükr o şirkə, sələmətullah.
fədasən, ya Hüseyn ruhi fədasən, sələvatullah aleykə, sələvatullah aleykə, ya Hüseyn. سقلینا سراج الحرمینا امام